2017'de film çıkmıştı ve böyle sesle sebep olmuştu. Ondan sonra biz filmi hiçbir platformada yerleştirmedik ve filmin festival yolculuğu başladı böyle diye. İki beynəlxalq festivalda, A kategoriyalı festivalda film uğurla Azərbaycanı təmsil elədi. 2017'den yaşı kinə çatdır filmi mükafatını götürdü. Təcrübəm az idi, indi daha təcrübəli, daha profesional. İndi özümü də biraz, Nara, özümü də biraz dərt götürüb ki, görəsən bunun axırı necə olacaq. Amma yaxşı film tarixdə qalacaq və mən düşünürəm ki, Xənnaz Azərbaycan film sektoru üçün yaxşı filmlər sırasındadır. Ümumi olaraq yaxşıdır. İkinci dəfə oyunuma baxacaq. Film hakkında çok garibe, yüksek düşüncelerdeyim. Film bizim için çok çetin geçmişti, çekilişlerin. Tehdinin artık çok çetin geçmişti. Ama əziyyətimizin bəhrəsi budur ki, bugünkü bugün Azərbaycanda bir ilkdir. Heç bir film bugünə kimi ikinci dəfə kimi teatrlar tərəfindən tələb olunmuyor, vətəndaşlar tərəfindən və yenidən izləyicilərin öhdəsinə buraxılmayıb. Bu bizim bütün kollektiv olaraq, hamımızın, aktör heyəti, bütün kamera arxası işçilərin hamısının zəhmətidir ki, bugünkü bugün biz bunu ikinci dəfə bu həyəcanı, bu qalanı yaşayırıq. Film kino qaydalarının bütün suallarına cavab verir. Çox qəşəngdir. Neçə il bundan qabaq izləmişəm. Səs effekti, operator effekti, işıq-mışıq, hər şey qaydasındadır. Filmin səsini daldıb baxsan, hiss eləməyəsən Azərbaycan filminə baxsan. Ciddi deyirəm. Təqdimatın birində bir xanım oturmuşdu yanında tamaşaçılardan, qorxudan qolumu cırmaqlamışdı. Çox güclüdür. Xoş Elvinin halına ki, ilk mistik film çəkməklə adını tarixə yazdım, oradan deyirəm, qısqandım. Çox heyecanlıyam, hələ ki Azərbaycana gələli birinci dəfədir filmə gəlirəm, inşallah gözəl olar. Bu qorxu filmindən qorxmur, filmdəkilər bundan qorxmur.